Dəzə bir daha xəbər var. Bu unikaylı xəbərdir. Buna güləy də biraz da. Gülək. Deməli nədir? Sən güləy sonra oxu. Verilişlərin birində Barack Obama'nın oxşarını çağırıblar bizim Azərbaycan kanalının üzərində. Adı da ona nə olub ya? Adı Asif Mustafa. Söhbətin ortasında birdən nəsə söhbət düşüb oradan burdan. Birdən də söhbət almadan gedəndə deyib ki, xahiş edirəm almanın adını çəkməyin. Həmin bu. Deyib necə? Deyib mən vallahi billahi almadan qorxuram. Deyib necə almadan qorxuram? Qubada döyüblər onu. Söhbət gedə. Söhbət bildiyin yediyimiz almadan gedir. Deyib hə bu aparıcı qayda ki, onda bir dənə alma gətirin üstünü. Deyib, bir dəqiqə deyə, studiyanı tərk edib gedəcəm. Deyib, doğrudan bu dərəcədə, deyib, so, onunla da sakitləşiblər. iPhone işlədməz o. Alma işləyiblər. Hə, orada alma var. Gələ, bir parça alma var. Alma fobiya var bunda. Alma fobiya. Təsəvvür qətliysən, itdən, pişikdən, sıçandan, nə bilim, dəvədən, nə bilim. Neydənsə qorxmaq ola ilandan. İlandan, İtdən ilandan. Sən də məsələn onu qubada döyüblər. Şeydən. Qubada döyüb, alma ilə döyüblər. Döyüblər, almadı gəldi qorxurur. O bir dənə veriliş var deyək, sən demə İbrahim Tatlıses balqabaq sözündən irgəlmiş. Baxmışdın ona. Hə? Deyəsən, bəyazın verilişdir idi. Səhv eləmirəm. Bilmirəm. Bəyaz idi, bəyaz. Bəyaz, bəyaza kimsə informasiya verir ki, bəyaz da maşallah da şovmendir də. Bəyaza kimsə informasiya verir ki, İbrahim Tatlıses qabaq, o da qabaq deyir də, balqabağımıza. Qabaqdan bizdə də qabaqdır. Bizdə də qabaqdır. Bursa bal qalmış, içinə bal qoyur. Bax, balı qoymuşuq içinə ki, olsun bal qabaq. Bizə lazım bal qabaq. Sən demə bunun bal qabağı şeyi var. Allergiyası var. Aha, şurası. Ha. Bizim nə elə bir dostumuz. Onun turşusuna turş qabaq deyirlər. Var adam var şaftalı. Bizim nə dostumuz var ki, apelsin. Ha, şaftalıdan apelsin. Şaftalıdan, şaftalı gəldik, səpir. Doğrudan deyirsən. Ha, tanıyırıq. Amma mən sizə bir nəsə sirr açım. Büfət də heyvadan qorxur. Doğrudan. Hə, heyvadan. Nə qədər heyvamızı var göndərir. Tumlu mumlu. Əzgildən qorxur. Heyvadan qorxur. Yo, var öyle adam ha. Ben çok özür bilmiyorum. Özür bilmir heyvandan qorxur. Tibbi adı nədirsə onu. Yani doğrudan da yani. Psixoloji dənəsə. Psixoloji dənəsə.